Xətai rayonu 8 noyabr prospekti. Təmirli. Üç otaqlı ev çıxıb satışa. Kombi sistemlidir. Avtobus dayanacağına yaxındır. Dükanlara yaxındır, məktəbə yaxındır. Suyu, işığı, qazı daimidir. Qeyd edim ki, kreditə evlər yoxdur. Kreditlə əlaqədar müraciət etməyin, xahiş edirəm. Kreditə evlərimiz yoxdur. Bakının kəndlərində kreditə evlər verirlər. Oradan soruşub maraqlana bilərsiniz. 3 otaqlı evdir, təmirli. Müəyyən əşyalar da qalacaq. Yola yaxın, avtobus dayanacağına yaxın, məktəbə yaxın, hər yerə yaxın ərazidə yerləşir. Qiyməti də çox münasibdir. Çox münasibdir. Məlumat veriləcək qiymət haqqında. Paltar asmalı da yenə də həyəti var. Burada da bir yenə də belə şkaf var. Əşyaları qoymaq üçün, yığmaq üçün.